Salam əziz izləyicilər. Bu gün biz yeni bir podkastla qarşınızdayıq və qonağımız FIFA kateqoriyalı Azərbaycanlı hakim Əliyar Ağayevdir. Əliyar bəy, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Əliyar bəy, siz futbolda hakimliyə necə başladınız və bu yolda sizi nə ilhamlandırdı? Çox sağ olun, mən də sizə minnətdaram yəni dəvətinizə görə. Hakimliyə əsasən mən bir müddət futbol oynadıqdan sonra Bizə Səbə başa bindən bir neçə illik və fəaliyyətimi dayandırdım və ondan sonra bərpa prosesi artıq uzun çəkdi və həm də yaş dövrü elə idi ki, artıq qayıtmaq biraz, yəni problem yarandırdı deyə hakimliyə, sıfır futbol içində olması üçün, yəni futbol meydanlarında yenidən belə deyə göstərmək üçün hakimliyi seçdim. Hı -hı. Bəs sizcə uğurlu bir hakimin özəl xüsusiyyətləri hansılar? İlk növbədə onun deyim ki, hal-hazırkı dövrdə də, yəni hakim olarkən mütləq yani fiziki hazırlığı yani yüksək səviyyədə olmalıdır. Həmçinin də qayda bilirlər. Bunlar hakimliyin özəyin təşkil edir. Çünki bunlar olmadığı halda siz hər hansı bir həvəskar səviyyəsində iştirak ola bilərsiniz. Amma ə, mütləq bu 2 dediyim yollar olmalıdır ki, yəni peşəkar səviyyədə hakim olmağa gətirib çıxatsın. Ən ənənəvi məqamlardan biri də məncə odur ki, yəni hər bir situasiya üçün olaraq stressdən qaçmaqdır, gərginliklə mübarizə aparma bilməkdir. Siz oyun zamanı, xüsusilə də çətin məqamlarda necə gərginliklə mübarizə aparırsınız? Biz qeyd elədiniz, yəni eyni anda həm normalda çox çətin olur, yəni iki işi bir yerdə görmək, amma bizim işdə də elədir ki, biz həm fiziki olaraq meydanda qaçırıq, eyni anda da baxıb qərar verməli də hər hansı bir epizoda. Bu da təbii ki, təcrübə ilə gələn bir şeydir. Oyunlar keçdikcə biz artıq bunlara, yəni öyrəşmiş oluruq. Həm fiziki hazırlıq baxımından bir hal qeyd etdim ki, bu yüksək səviyyə olmalıdır ki, yəni fiziki hazırlıqda ağsasan, artıq təbii ki, qərarların çıxarılmasında da ağsallıq olacaq. Ona görə yəni bunlar ikisi də bir-birini tamamlayıb aldı ki, ən azından bu yorğunluq ardızlı səfərlərə gətirib çıxdırmasın. Belə gənçlər arasında da müşahidələrə görə ilk keçdikcə idmana maraq itmir və aralarında hakim olmaq isteyenlər həqiqətən də çoxdur. Bəs sizcə təhsil aldıqları müddətdə bu məqsədlərinə çatmaq üçün nələrə diqqət etməlidirlər? Sevindirici hal oldu ki, artıq yəni gənclərimiz daha çox yəni idmanla, fərqi də mənaslı idman növü olur. Olsun, onlarla məşğul olulurlar. Hakimliyə də bəli, həvəsləri daha çoxdur. Hələ dəstəyicimiz İdman Akademiyasından da görürük ki, daha çox, yəni tələbələr artıq canatırlar, yəni hakim olsun. Təhsil hakimidə savaya deyirdi ki, təhsil mütləqdir. Bilsən bir hakim olacaqsan, yox yox, hər hansı bir idmançı olacaqsa yoxsa o bu. təhsil bunların ən bilincidir. Am bunlar da ən öndə gəlir. Təbii ki, yaxşı bacarıqlı, təhsilli, intellektual, səbirli olan bir idmançı, hakim digərlərindən təbii ki, yəni daha seçilir və dağına getmək şansı daha da artır. Sizin özünüzün hakimlik fəlsəfəniz nədir və oyun zamanı bu sizin davranışlarınıza necə təsir? Hakimlik fəlsəfəsi ilk olaraq, yəni hakim biz dedikdə, ədalət təmsilçisi və dədir. İkinci addımız da hədəsə bizim ədalət təmsilçimiz gedir və oyunda da, yəni biz daima çalışırıq ki, ədalət qorunsun, ədalətli oyun, yəni fair play deyilən bir FIFA-nın devizi var, fair play. Yəni buna mütləq riayət olunmağa, yəni biz çalışırıq, həm oyunçular tərəfindən, əsasən də hakimlər bunlara nəzarət edir. Və yenə birincinin qaydada təbii ki ədalətdir və təmiz oyun. Əliyar bə siz çox dilgün vurğuladınız ki, təhsil çox əhəmilidir və istənilən bir sahə üçün əhəmilidir təbii ki. Və siz beynəlxalq Arena'nı çox yaxşı tanıyırsınız. Elə gənclərimiz də son illərdə xarici də təhsilə daha çox üstünlük verir. Ə sizcə hakimlik karyeraları üçün faydalı təcrübə baxımından hansı ölkəni tövsiyə edirsiniz? sırf hakimlik baxımından biz götürsək bizə yaxın olan məsələn Türkiyəni və ya Rusiyanı göstərmək olar ki, hətta Rusiyada bu yəni akademiya şəklindədir, 4 illik bir akademiya şəklindədir. Həmçinin ümumən Avropada isə ə, Almaniyanın nümunəsini göstərə bilərəm ki, onlarda da biraz tam fərqli sistem olsa da, amma yəni inkişaf baxımından, yəni düzgün addımlamaq baxımından ən yaxşı akademiyalardan biridir ə, hesab edirəm, yəni Avropada Onu görədə bu sadaladığımız ölkələr hardasa, yəni mən bildiklərimdən daha üstündürsə də. Bəs müşahidələrinizə əsasən bizim futbolçularımızla xaricilərin fərqi nədir? Yəni yaşadığıqları ölkənin mədəniyyəti və ya aldıkları təhsil, karyeralarında özünü necə göstərir? Bizim oyunçularda xaricilərlə fərqi deyərdim ki, riyasət yəni, nə mövzuda, yəni təhsillənsə ən yani onu toxunmaq istəyirdim ki, bəzən bizim məscə təbi əhəmiyyəti hamısına aid deyil, amma əvvəllər daha çox idi. İndi daha həm təhsilli, həm ali səvaddə, yəni futbolçularımız da var. Bir az fərqlər, yəni təhsillə bağlıdır ki, bizdə əsasən insan arası bir şəxs futbola yaxın, digər idman növlərindən axın cəlb olunduqdan sonra bir az təhsili hardasa, yəni ikinci plana atırlar. Amma Avropada yəni biz görürük ki, bu eyni anda baş verir və ona görə də adi futbolçuları belə götürsək, e, yəni görürük ki, əhardızof futbolçuların təhsilə verdiyi önəm hal-hazırda yəni bizimkilərdən daha çox. Yəni sizcə bir hakimin karyerasında təhsilin önəmi nə dərəcədə vacibdir və yəni, necə göstərirsiniz? Ə, mütləq ki, addım bir misal çəkim. Yəni mütləq ki, əgər bir hakimin təbii ki, hər hansı bir məqsədləri var. Yəni ən azından ölkə daxilində ən yüksək liqaya gəlib çıxmaq və ölkə hüdudlarından kənarda isə beynəlxalq dərəcəli hakim olmaq üçün. Yəni hətta beynəlxalq dərəcəli olmasa belə hakim yəni yüksək liqada oyun idarə etməyə isə mütləq ki ingilis dilini bil bilməlidir və buna da təbii ki məktəbdəmi, institutda mı, yaxud fərdi kurslara gedib məni bunu öyrənməlidir. Əks halda yəni onun üçün premyer liqada hakim olmaq çətin olacaq. O çıqıldı. Yəni əgər bunun məqsədi daha yüksək səviyyələrə getməkdə Avropada və ya beynəhad səviyyədə hakim olmaq istəyirsə, yəni hal-hazırda bu mütləq qaydadır ki, yəni hakim ingilis dilini bilməlidir. Hətta ingilis dilini bilməsə ilk öncə təsəvvür edin Yəni hələ də hakim olması ilc öncə ingilis dilini tanımadı. Əgər ingilis dilini keçə bilməsə, yəni bunun UEFA da FIFA artıq bunları, yəni qəbul edə bilmir. Ona görə də təhsil həm dil biliyi, təhsil və əsasən də dil biliyi. Təhsil də təbii ki, yəni, əlavə təhsili də, yəni olarsa ali təhsilli olarsa Təbii ki, onun daha çox üstünlüyüdür. Yəni düşünürəm ki, zaten bu günümüzdə hər bir kəs fərqindədir bililiklərinin əhəminin və bir maraqlı və bir qədər önəmli məqamlardan biri də odur ki, daim tonusda qalmaq lazımdır. Siz özünüz mövsümlər arası fiziki və psixoloji hazırlığınızı necə qoruyursunuz? Biz peşəkar hal-hazırda yəni yüksək iq hakimləri, beynəhad əzər hakimləri, yəni peşəkar statusa malik olduğumuzdan biz daima həftə ərzində üç dəfə məcburi məşqlərimiz var ondan savayı qrup şəklində, ondan savayı isə, yəni özümüz təbii ki, fərdi şəklində, yəni məşq edirik ki, dediyiniz kimi ya yəni, tonus da, fiziki azimət bu yüksək səviyyədə olaq ki, yəni oyunlarda idarəçilik yüksək səviyyədə olsun. Bilirik ki, yəni hər bir idman növündə olduğu kimi təbii futbolda da artıq yəni sürət artırıb, dinamika artırıb, hətta texnologiyalar belə, yəni hakimin görə bilməyəcəyi, insanın görə bilməyəcəyi, qərar verə bilməyəcəyi, yəni idman növlərində sürətlər artırdı ya, artır texnologiyalardan da o var sistemidir və yaxud digər texnologiyalardan da yəni istifadə edirlər. Ona görə də biz daim fiziki hazırlığımızı mütləq olur. Yəni nə demək olar ki, bizim istirahət vaxtımız yalnız çempionatın yəni ortasında fasilə yarandığıca, yəni 20-25 günlü, yəni qış fasiləsi olur, hardasa 5-10 gün onda fasiləmiz olur. Bir də çempionat sonunda, yəni may ayından iyunun ayının hardasa bir 20-25 günü bizim yəni fasilə vaxtımızdır. Digər vaxtlarda isə yəni həftənin ən azı 3-4 günü biz yəni məşqlər edirik. Ondan sonra belə bir psixoloji hazırlıq da ki, təbi psixoloji hazırlıq artıq, yəni fərdi hazırlıq növüdür deyə seminarlarımıza bəzən psixoloqlar dəvət olur. Onlar da yəni bizimlə ümumi seminarlarda keçindir. Bəs siz gənclərə nə məsləhət görərsiz ki, onlar həm təhsillərində, həm də idman üzrə belə uğurlu olsunlar? Ən bir valideynə ki, mənim bir gənc kimi, yəni onu ilk növbədə, yəni tövsiyəm odur ki, yəni mümkün qədər yəni zamanlar idmanla hər hansı bir idman növü ilə yəni məşğul olmalıdırlar ən azı namus sağlamlıqdır. Fərq etməzsiniz, öyrənəndə peşəkar hər hansı bir idmançı olacaqsınız və ya futbol yox. Amma təhsil mənimçə ilk növbədədir. Təhsil onunla savayı istədiyiniz, maraqlandığınız, maraq yaratdaza belə idman da ilə məşğul ola bilər. Hər ikisi bir-birini tamamlasa, təbii ki, mən hesab edirəm ki, yüksək səviyyəli idmançı və yaxud hakim ortaya çıxa bilər. Hər ikisi bir-birini tamamlasın. Bəs hakimliyin bu sahəsində gələcəyini necə görürsüz? Sizcə Hansısa zəruri dəyişikliklər varmı? Zaten hər il kimi olaşıb yəni, bu dəyişikliklər. Ola bir yerdə qeyd elədiyim kimi artıq, yəni futbolda dinamika sürət artdığına görə, yəni hakimin tək hakimi, yəni meydanda qərar verməyi e, biraz artıq çətinləşib. Ona görə də hər hansı bir texnologiya da hər il və ya 2-3 ildən bir ən azı bir texnologiyalar yəni əlavəliyində ki, oyunlar tam ədalətli şəkildə keçsin. Təbii ki, yəni növbəti illərdə də hər hansı bir ola bilər ki, yəni, dəyişikliklər olacaq. Ən yəni, hardalsa nə də şey yodursa, təbii ki, yəni, futbolun gözəldiyi, futbola marağın artırması, yəni bir nömrəli prioritet məsələlərdir. Onlara nəzər alib, ondan sonra hər hansı bir 20 dəqiqəyində. Mən düşünürəm ki, sizin kimi təcrübəli bir hakimin tövsiyələri hər bir gənc üçün faydalı olacaq. Və sonra istərdim ki, bizimlə bir xatirənizi bölüşəsiniz. Sizin karyeranızda ən yadda qalan anlardan biri hansı idi və bu sizə nə öyrətdi? Öyrədən anlar təbii ki, həmişə məni səf elədiyim oyunlar olub, yəni biz səhflərimizdən daha çox öyrənirik nəinki uğurlu oyunlardan sonra. Təbii ki, yəni ən yadda qalan mənim üçün o ki, alıq qeyd eləyə bilərəm bir yəni Çempion Liqasında debüt etdiyim oyunda, yəni Copenhagen-Borussia Dortmund oynadı, yəni qeyd eləyərdin. Bir də mənim idarə etdiyim ən zəif oyun. Yəni bu mənim yadımda qalır və ondan sonra təbii ki, daha çox yəni öz üzərimdə işləyib və onun da nəticəsini yəni əldə eləyəndən sonra dəbici anam sevinir amma o daima e, e, yəni yaddaşımda qalır. Ən çox gözgən vur buladız həm e, belədiyə səfərlər elədiyimiz məqamlarda, həm də e, bizim üçün maraqlı şəkildə yadda qalan anlardan çox-çox-çox təcrübə qazanırıq. Səssiz ki təşəkkür edirəm sizə və odur ki bugünkü podkastımızın sonuna çatdıq. Yeni podkastlarımızı qaçırmamaq üçün abunə olun.